Şəngülüm, Şüngülüm və Məngülümün nağılıb. Biri varmış, biri yoxmuş. Bir keçi varmış. Keçinin 3 balası varmış. Birinin adı Şəngülüm, birinin adı Şüngülüm, o birinin də adı Məngülümmüş. Bu keçi hər gün gedib meşədə çöldə otdur, geri qaydanda boynuzunda ot, ağzında su, döşlərində süd gətirərmiş. Evə gəlib qapını döyəndə şən gülüm, şüngülüm, mən gülüm atlı atla qapının danına gəlib, gələnin kim olduğunu soruşarmışlar. Onda amma keçiyi oxuyarmış. Şən gülüm, şüngülüm, mən gülüm aç qapını, mən gəlim, mən gəlim. Ağzımda su gətirmişəm, düşlərimdə süd gətirmişəm, boynumda ot gətirmişəm, gətirmişəm. Şəngülüm şüngülüm, Məngülüm mahnını eşidib tez qapını açarmışlar. Keçi içəri gelib onların otunu, suyunu verərmiş. Yedirdib, bişirib, yatırdarmış. Səpa ölşə gedəndə yenə də hər gün üçünün də üzündən öpüb, deyərmiş ki, Şəngülüm şüngülüm, Məngülüm qurt sizi aldadar, aparar, yeyər. Ona görə mən gələənə qədər heç kimə qapını açmayın. Günlərin bir günü qurt özünə söz verir ki, şən gülüm, şüngülüm, mən gülümə yiyəcəm. Keçinin qapısının ağsına gəlir. Yavaş-yavaş qapını döyməyə başlayır. Şən gülüm, şüngülüm, mən gülüm qapının dalına gəlib sarışırlar. Kimdir? Qurt deyir. Mənəm, keçiyan balalarım, açın qapını. Şən gülüm, şüngülüm, mən gülüm o sad bilirlər ki, qapını döyən analar deyil, qurtdur. Onlara kənək gəlir. Qurt nə qədər yalvarırsa da qapını açmırlar. Qut gəpnəsindir məxs diyəndə bir də görür ki keçi gəlir. Qaçıb bir kolun da ona girir. Orda gizlənir ki görsün keçi qapını necə açır. O bir tərəfdən keçi gəlib qapını döyə deyə oxuyur. Şən gülüm şən gülüm mən gülüm aç qapını mən gəlim mən gəlim. Şən gülüm şən gülüm mən gülüm oyna oynaya gəlib qapını açırlar. Keçi içəri girir. Kömşək kimi onlara su, o, süd verir. Biraz ordan-burdan söhbət edirlər. Balalar qapının döyüldüyünü ana keçiyə danışırlar. Keçi deyir ki, o qurtdur. Ona heç vaq qapını açməyin. Sonra yenə balların üzünə nəpüb öz şəkidir. İndi də sizə xəbər verim qurtdan. Keçinin mahnısını qurt öyrənmişdi. Keçi öyrüşə gedən kimi qurt köllükdən çıxıb biraz gözləyir. Sonra yavaş-yavaş gedib qapını döyməyə başlayır. Çapışlar oyunu oynaya, oynaya qapıdanı gəlib soruşurlar. Kimdir? Qurd səsinə keçinin səsinə oxşadıb amma keçinin mahlusunu oxuyur. Balalar qurdə inanmırlar, elə bilirlər ki, mahlunu oxuyan analardır. Qapını açırlar. Qurd o saat mən gülməyir. Şən gülümlə şüngülümsə qaşıb gizlənirlər. Qurd çox da axtarır, onları tapa bilmir. Bir az sonra keçinin gələ biləcəyindən qorxub qaşıb gedir belə ki qurt gedir şəngülüm şüngülüm gizləndikləri yerdən çıxıb qapını bağlayırlar. Bir küçdə oturub ağlayırlar. Axşam düşür. Keçi örüşdən qayıdıb qapını nə qədə döyürsə ona cavab verən olmur. Çapışlar elə bilirlər ki, yenə də gələn qurtdur. Ona görə cavab vermirlər. Keçi geri çəkilib qapıya bir boynuz ilə işdirir. Dalbadal bir boynuz, iki boynuz şəngülümlə şüngülüm görür ki, qapı sınacaq, gəlib qulaq verirlər. Qocu deşikdən baxanda görürlər ki, gələn analardır. Qapını açırlar. Keçi onlardan soruşur: "Bəs mən gülüm hanım, şəngülümlə şüngülüm başlayır ağlamağa." Əhvaldan onlarla danışırlar. Keçi qəzəblənib deyir: "Yaxşı, qurdla mənimki qalsın. Siz qapını bağlayın, evdə oturun." Keçi düşür yol mağzına. Az gedir, çox gedir, gəlib bir damın üstünə çıxır. Ayaqlarını yerə döyməyə başlayır. İçərədən bir səs gəlir. Kimdir damımın üstündə tarab durub eləyəm? Keçi deyir: "Balamı sən yimsən, tülkidir. Yox, mən yeməmişəm. Get qurtdan soruş." Keçi oradan dəmircinin yanına gəlib deyir: "Dəmirci qardaş, mən bu yunuzlarımı qılınc kimi itələ, nizə kimi də şiş. Sənə bir kasa qaymaq, bir kasa da süd verəcəyəm." Demirçi razılaşır. Bir azdan keçinin boynusuları qılıncdan dəyilir. Keçi onun qaymağını, südünü verir. Sonra gedir qurdun damının üstünə. Bu vaxt qurt da bir qazan aş asmışdı. Ocağın üstündə bişirirdi. Keçi damı döyəndə bu maşının üstünə torpaq tökülür. Onda qurd çıxır. O kimdir damımın üstə, toz tökər, şamın üstə? Aşımış o elədi, gözümü kör elədi. Keçi cavab verdi. Mənəm, mənəm cana var, buynuzum qoşa-qoşa, balamı sən yemsən, gəl görək bir savaşa. Qurt deyir: "Çox gözəl, gəl savaşa." Elə mən sənə axtarırdım. Qurt sözünü tamamladı, dişlərini qıcıtdı, istədi keçini yesin. Keçi ona aman vermədi, geri çəkilib irəli gəldi. Ona elə bir buynuz vurdu ki, buynuzlar iki qarış qurdun qarnına girdi. Qurt bərkdən ulayıb yerə yıxıldı. Keçi saat on qarnın mængülümü çıxartdı. Barna basdı, gözlərindən öpdü. Qurd qışqırıb dedi: "Vay qarnın, vay!" Keçi dedi: "Mængülümü yeməy edin, vay qarnın deməy edin." Qurd öldü. Keçi balası mængülümü götürüb evə yollandı. Şəngülümlə şüngülü mængülümü görəndə çox sevindilər. Onun üzündən, gözündən öpüb sevinç içində oynadılar.